Ermənistan qan-qan deyir, qana qanla cavab veriləcək başqa yol yoxdur. Azərbaycanın yeganə yolu budur. Videonu sona kimi və diqqətlə izləyin. Kanalımıza abunə olun və videonu maksimum şəkildə bəyənin. Ancaq güc, ancaq silah. Məlumat verdiyimiz kimi, sentyabrın 14-ü axşam saatlarında Ermənistan tərəfi Ermənistan-Azərbaycan dövlət sərhədinin Tovuz rayonu Hacallı kəndi istiqamətində növbəti dəfə təxribat törədib. Düşmənin atəşkəs rejimini çobud şəkildə pozması nəticəsində Cizir Əliyev Renat Eldaroğlu yaralanıb. Hərbi qulluqçuya dərhal tibbi yardım göstərilib, onun həyatı üçün təhlükə yoxdur. Bölmələrimizin cavab atəşi ilə qarşı tərəf susturulub. Göründüyü kimi düşmən təxribatlarına son qoymur, elə qan-qan deyir. Qana, qanla cavab vermək isə adətdəndir. Ermənistanın növbəti fitnəsi barədə Şərqəz'a danışan Qarabağ Azadlıq Təşkilatının sədri Akif Nağı, belə bir şəraitdə Azərbaycanın yeganə yolunun qaldığı qənaətindədir. Düşmən təxribatını davam elətdirir, hətta bununla kifayətlənməyib işğala cəhd eləyir. Onlar vaxtı ilə zəbt etdikləri Azərbaycan torpaqlarını indi qədim Ermənistan kimi göstərirlər. Amma bizim başqa yolumuz qalmayıb, danışıqlara heç bir ehtiyac yoxdur, onsuz da onlar nəticə vermir. Üstəlik, düşmən tərəfinin qıcıqlandırıcı hərəkətləri, hərbi əməliyyatları zərur edir. Deməli, ancaq güc, ancaq silah, başqa yolumuz yox.